gender bərabərliyi nədir? Gender bərabərliyi Bahai dininin fundamental təlimlərindən biridir. Qadın və kişi bərabərdir və cinslərin bərabərliyi ruhani və mənəvi bir meyardır ki, planetin birləşməsi və sülhün bərqərar olması üçün zəruridir. Bahai təlimlərində bu prinsipin fərdi, ailəvi və cəmiyyətin həyatında həyata keçirilməsinin vacibliyi qeyd edilir. Bahai təlimləri kişi və qadının tam şəkildə ruhani və sosial bərabərliyini təsdiq etsə də, bərabərlik anlayışı eyniliyi nəzərdə tutmur. Cinslərin özünə xas aspektləri və ya həyatın müəyyən sahələrində səciyyəvi xüsusiyyətləri var. Kişi və qadınların bərabərliyi Bahai dininin fundamental prinsipidir, hansı ki, Bəhəullahın yazılarında aydın şəkildə bildirilir. Həmsinin onun oğlu və Bahai dininin səlahiyyətli şərtçisi təyin etdiyi Əbdülbəha Abbasın yazıları və söhbətlərində rast gəlinir. Təlim və icmanın buna baxışı praktiki şəkildə tətbiq olunmaqla Bəhai icma həyatının mərkəzində durur. Bəhai təlimlərində qeyd olunur ki, qadınlar kişilərdən aşağıda durmur və sosial həyatın müxtəlif sahələrində kişilərə itaat etmək mövqeyində deyillər. Bəhai baxışına görə qadınlar və kişilər zaten həmişə bərabər olublar və qadınların indiyə kimi bu bərabərliyə yetişə bilməmələrinin səbəbi tarix boyu eyni təhsil və sosial imkanların təmin edilməməsi, kişilərin fiziki cüz tətbiq edərək qadınların həqiqi potensialının açılmasına maneçilik törədməsi ilə bağlıdır. Bəhəullah qeyd edir ki, qadın və kişi ruhu arasında heç bir fərq yoxdur. Bəhəullah yazır: "Ucadır, hədsiz ucadır o kəs ki, fərqləri sildi və ahəngi bərqərar etdi. Uca qələm öz qulları və kənizləri arasındakı fərqləri aradan qaldırdı. Hər kəsi eyni müstəvidə, məqam və rütbəyə təltif etdi." Bəhəullah yazır ki, insanların ruhani məqamı cinsiyyətdən yox, Allahı tanımağın və sədaqətin dərəcəsindən asılıdır. Əbdülbəha deyir ki, Allah insanlara onların cinsinə görə fərq qoymur və bütün insanlar Allahın bənzərində yaradılmışlar. O həmçinin bildirir ki, həm qadınlar, həm də kişilər eyni intellekt, məziyyət və kamillik potensialına malikdirlər. Əbdülbəha bildirir ki, gender bərabərliyi sadəcə tarix boyu qadınlara edilmiş ədalətsizliklərin düzəldilməsi deyil, o geniş sosial dəyişikliklərə səbəb olacaq açar faktordur, hansı ki yeni sivilizasiyanın inkişafına kömək edəcək elə bir sivilizasiya ki, harada ürək yumşaqlıq və həssaslıq kimi feminin, yəni qadına xas keyfiyyətlər, indiyə qədər ki maskulin, yəni kişiyə xas keyfiyyətlərlə balanslaşdırılacaq. Bahai yazıları bəyan edir ki, o vaxta da ki, qadın kişi ilə bərabər statuslu olmayacaq, insanlıq irəliləyə və tərəqqi edə bilməyəcək. Əbdülbəha istifadə etdiyi analogiyalarından birində qadın və kişinin bir quşun iki qanadı ilə və insan bədənində iki əllə müqayisə edir və bildirir ki, irəliləyişi təmin etmək üçün onların hər ikisi güclü olmalıdır. Əbdülbəha yazırdı: "İnsan aləminin iki qanadı var. Biri qadın, digəri isə kişidir. Hər iki qanad eyni dərəcədə inkişaf etməyincə quş uça bilməz. Qanadlardan biri zəif qalarsa, uçuş mümkün deyil. Məziyyət və kamilliklərin əldə edilməsində qadınların dünyası kişilərin dünyasına bərabər olmadıqca müvəffəqiyyət və çiçəklənməyə nail olunması mümkün deyil." Həm Bəhəullah, həm də Əbdülbəha yazırdı ki, cəmiyyətə təsir edən feminin və maskulin xüsusiyyətlər arasındakı balans dünyanın birləşməsində vacib aspekt olacaq və bildirirlər ki, feminin təsirlərin artması ilə müharibələr dayanacaq və qalıcı sülhə nail olunacaq. Əbdülbəha yazırdı ki, qadınlar bir ana kimi sülhün bərqərar olmasında bir qüvvəyə çevrilə bilərlər. Çünki onlar öz övladlarını müharibəyə göndərməyə qarşı çıxacaqlar. Əbdülbəha yazırdı: "Müharibə və onun dağıdıcılığı dünyanı məhv etdi. Qadınların təhsil alması onun ləğvi və dayandırılmasında irəliyə güclü bir addım olacaq. Çünki o müharibəyə qarşı özünün bütün təsirlərini istifadə edəcək. Qadın uşaq tərbiyə edir və gənci yetkinliyə çatdırır. O, oğlunun döyüş meydanında qurban getməsindən imtina edəcək. Həqiqətdə, o, ümumdünya sülhünün və beynəlxalq məhkəmənin qurulmasında böyük faktor olacaq. Şübhəsiz ki, qadınlar insanlar arasında müharibəni ləğv edəcəklər." Mojan Momen yazır ki, Bəhai dinindəki qadın və kişinin bərabərliyinə çatmaq hədəfi qadınları kişilərə xas işlərə gətirməyi nəzərdə tutmur. Cəmiyyətin mahiyyətinə radikal dəyişiklik gətirməyi yox, feminin xüsusiyyətlərə əvvəlkindən daha çox dəyər verməyi nəzərdə tutur. Bəhai baxışına görə qadınlar və kişilər zaten həmişə bərabər olublar və qadınların indiyə kimi bu bərabərliyə yetişə bilməmələrinin səbəbi tarix boyu eyni təhsil və sosial imkanların təmin edilməməsidir. Bəhai təlimləri qadınların təhsilinin zəruriliyini vurğulayır. Yalnız ona görə yox ki, qadınların bərabərliyə yetişmə imkanlarını artırsın, həm də ona görə ki, anaların təlim alması uşaqların yaxşı tərbiyə almasında əhəmiyyətli amildir. Təhsil və analıq arasındakı əlaqəyə rəğmən, Əbdülbəha qadınları incəsənət və elmlərdə özlərini yetişdirməyə çağırırdı
və bildirirdi ki, qadınların siyasi arenada iştirakı gələcək sülh üçün ilkin şərt ola bilər. 1900-cü illərin əvvəllərində Bahai qadınlar inkişaf imkanları axtarmaqda daha da aktivləşmişdilər və Əbdülbaha tərəfindən bu işdə təşviq olunurdular. Onlar həmçinin Bahai inzibati sistemində də xidmət etmək şansı əldə edirdilər. İranda qızlara təhsil verilməsi 1910-cu ildə qızlar üçün tərbiyə məktəbini açan Bahailər tərəfindən başladıldı, hansı ki İranın ilk ixtisaslı qadınlar nəslini yetişdirdi. 1970-ci illərə doğru İran qadınlarının əksəriyyəti oxuma-yazma bilmirdilərsə, Bahai qadınlarından çoxu savadlı idilər. 1993-cü ildə Beynəlxalq Bahai İcması New Yorkda Birləşmiş Millətlər Təşkilatında Qadınların İnkişafı Ofisini yaratdı. Bu proqramlardakı fəaliyyətlərdə qızların təhsilinin irəlilədilməsi, savad, təbii vasitələrlə sağlamlıq, gəlir gətirən bacarıqlar daxil idi. Layli Miller Mura 1997-ci ildə tələbə vəkil kimi cəlb olunduğu ictimai rezonans doğurmuş qaçqınlara sığınacaq işindən sonra Tahirə Ədalət Mərkəzini qurdu. Daha sonra Miller Muro yardım etdiyi bir müştərisi ilə bir kitab yazdı və buradan gələn gəlirini mərkəzin ilkin maliyyələşməsinə həsr etdi. 2003-cü ilin əvvəlinə dək təşkilat 4000-dən çox qadın və uşağa pis rəftardan yaxa qurtarmaqda yardım etmişdi. Kənd qadınları üçün Barli İnkişaf İnstitutu 1985-ci ildə Hindistanda yaradılmış və Madhya Pradeshdə öz müəssisələrində qəbilə qadınlar üçün 6 aylıq proqram təklif edir. 1996-cı ilə dək qəbilə qadınlarından 769-una institut təlim vermişdir. Qadınlar 119 kənddən gəlmişdilər. Geriyə öz şəhərlərinə və ya kəndlərinə qayıdanda onlardan 45% kiçik biznes qurdu. 62% funksional səviyyədə savadlı və ya yarı savadlı idi. Hansı ki bu ərazidəki başqa insanları öz uşaqlarını məktəbə göndərməyə həvəsləndirmiş oldu. 42% tərəvəz yetişdirməyə başladı. 97% təmiz içməli sudan istifadə etməyə başladı. Bahai təlimləri kişi və qadının tam şəkildə ruhani və sosial bərabərliyini təsdiq etsə də, cinslərin özünə xas aspektləri və ya həyatın müəyyən sahələrində səciyyəvi xüsusiyyətləri var. Bu aspektlərdən biri qadınlar üçün bioloji olaraq ana olmaq potensialı ilə bağlıdır və buna görə də Bahai təlimlərində qeyd olunur ki, qadının təhsilinə prioritet məsələ kimi baxılmalıdır. Çünki o uşağın ilkin tərbiyəçisidir. Həmçinin ailə həyatı barədə Bahai baxışı analara, əgər ehtiyac varsa, öz ərləri tərəfindən dəstək verilməsi haqqını dəstəkləyir. Əbdülbaha bildirir ki, qadınlar elm və incəsənətdə, məziyyət və kamillikdə kişilərlə bərabər olacaq. Hətta ürək yumşaqlıq və bol mərhəmətli və şəfqətlilikdə kişilərdən üstündürlər. Cəmiyyətin həyatında bu feminin xüsusiyyətlər artdıqca, onlar hakimiyyətdə olan maskulin xüsusiyyətlərlə balans təşkil edəcək. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.